Bizi her defa suçluyorlar ki siz günahkarsınız, Tanrı tarafından lanetlenmişsiniz. Lakin Tanrı herkesi sevir. Tanrı eğer bugün bana yaşamak için nefes veripse bunu siz insanların karışma ihtiyarınız yoktur. Beynəlxalq Lezbiyan, Gay, Trans və Interseks Birliyinin hesabatlarına görə Azərbaycan 49 ölkə üzrə Avropada ən homofob ölkədir və bir neçə ildir eyni sıradadır. İnsan haqları müdafiəçilərinin sözlərinə görə təkcə 2021-ci ilin mayın 30-undan günümüzə dək Bakıda LGBT vətəndaşlara qarşı 10 müxtəlif xarakterli hücumlar olub. Bu hücumlara döyülmək, evdən qovulmaq, təhdid daxildir. Qəhrəmanlarımızdan biri cinsi orientasiyası gay olan Eliotdur. Onun sözlərinə görə Azərbaycanın ən inkişaf etmiş şəhəri olan Bakıda yaşasa da, burada həyatını təhlükə altında hiss edir. Özümü qorumaq üçün yalnız və yalnız Tanrının ümidində qalmışam mən və mənim kimi homoseksuallar. Çünki hər an hər şey baş verə bilər və bizi qoruyacaq heç bir nə hüquqi bir şey var, yəni bir qanun var. Yəni xüsusi olaraq bizi qorumaq üçün və yaxud da nə bilim, bizi yəni heç kimsə qorumur, yalnız Tanrıdan başqa, Tanrıya arxayın olaraq yaşayırıq, yəni bəxtəbəxt. Polisə müraciət etdikdə fikirləşirdim ki, polis mənim hüquqlarımı çox yaxşı bir şəkildə qoruyacaq, hər bir vətəndaşın hüququnu qoruduğu kimi. Lakin gördüm ki, xeyr, mənim hüquqlarım qorunmadı, mənə kömək edilmədi, nə psixoloji, nə hüquqi olaraq yardım edilmədi mənə. Ən şiddətli hüquq pozulmam mənim keçən ilin may ayında baş verib və mənə küçədə hücum olunub, sevdiyim şəxslə yolda yeriyərkən, yəni heç bir pis bir hərəkət etməməyimizə baxmayaraq yolda hücuma məruz qaldıq və bunun üçün biz polisə şikayət etməyimizə baxmayaraq, polis üzərindən bir il keçədə hələ o günahkar şəxsi tapmayıb və hətta bu məsələyə xitam verdilər. Mənə məktub da göndərdilər ki, yəni məsələ xitam olunub. Hüquqşünas Jalə Bayramova LGBT vətəndaşlarının cəmiyyətdə qəbul edilmələri üçün ilk növbədə qanunvericilikdə xeyli dəyişikliklərə ehtiyac olduğunu söyləyir. Qanunvericilik yalnız heteronormativlərinə, yəni qadın və kişi olaraq baxır və LGBT-ləri qəbul eləmək istəmir. Yəni, ümumiyyətlə, onu anlayış kimi qəbul eləmir və yaxud onlar məsəl üçün evlənə bilməzlər, onlar tutaq ki, partnyorlar kimi bir yerdə, məsələn, ər-arvad necədir? Onlarda vəsiyyətləri olur, mal-varlıqlarını bölüşə bilirlər, amma onlarda heç biri yoxdur. Yəni, qadınla kişi, ər-arvad, onlar ki, evlənir, o hüquqlara malik olur və yaxud da ki, qanunla tanınır. Bu formada LGBT-lərə aidiyyatı yoxdur, yəni onlar ümumiyyətlə qanun saymır. Məşhi zorakılı haqqında qanun var, yəni qadınlar, vətəndaşların yarısı qadınlardır və qadınlar həyatın hər bir hissəsini müxtəlif formada zorakılığa məruz qalırlar. Buna aiddir fiziki, psixoloji zorakılıqlar, maddi zorakılıqlara məruz qalırlar və cinsi zorakılıqlara məruz qalırlar və bununla yanaşı LGBT-lər də yəni bu tip zorakılıqlara məruz qalırlar və həyatının müəyyən hissəsində bu zorakılıqlarla üzləşirlər və bütün qadınlar kimi, bütün LGBT-lər də eyni formada bu zorakılığa məruz qalırlar. Lakin qadınların zorakılıqlarına bağlı xüsusi qanun var və bu olmalıdır. Lakin LGBT-lərlə bağlı bu qanun yoxdur. Əlavə olaraq da Cinayət Məcəlləsində nifrət nitqi ilə bağlı olan maddədə məhz gender əsaslı nifrət nitqi sözü yoxdur. Yəni orada var sənin dininə görədir, siyasi əqidəvə görədir, irqinə görədir, amma sənin gender kimliyinə görə sənə qarşı kimsə nifrət nitqi ilə yəni nifrət nitqi yayırsa, sənə qarşı zorakılığa təşviq edirsə, bu kriminallaşdırılmır. Məsələn, bu sahədə də boşluq var. Artıq şiddətlər artır. Digər qəhrəmanımız trans kişi Herman Cavadzadədir. Herman deyir ki, zərər çəkən LGBT fərdlərinin öz problemlərini ictimaiyyətə anonim şəkildə danışması cəmiyyətə qeyri-ciddi təsir bağışlayır. Son zamanlar homoseksuallara qarşı artan fiziki təzyiqlər də Hermanı narahat edən əsas səbəblərdən biridir. 22 yaşım var, amma buna kəşf eləmək demirəm, çünki qəbul eləmək deyirəm. Mən uşaqlıqdan özümü bilirdim, sadəcə belə deyim, cəmiyyət bizə bunu yəni anormal bir şeymiş kimi göstərirdi və yaxud da ailədə. Ona görə tam olaraq 18 yaşımda özümü qəbul eləmişəm. İlk dəfə mən həyatım boyu belə görünüşümə görə iki dəfə fiziki şiddətə məruz qalmışam. Biri 18 yaşımda olub, yaşadığım ərazidə olmuşdu. Gəlib görünüşümü bəhanə eləyib, yəni hücum eləmişdi.
İkincisi də ki, bu ilin may ayında olmuşdu, 30-unda. O da yenə görünüşümü əsaslandıraraq hücum etmişdi. Amma belə sözlü şiddət hər dəfə olur. Çünki insanlar narahat edir. Nəinki sözlərinə, baxışları ilə belə narahat edirlər. Bizim hüquqlarımızı qoruyacaq qanun olsaydı, hansısa bir maddə olsaydı, məncə onda LGBT fərdlərinə yönələn şiddət daha az olardı və yaxud da heç olmazdı. Bizim insanlarda bu düşüncə də var ki, yəni kişi olmaq və qadın olmaq. Ona görə trans qadınlar daha heç cür qəbul etmirlər. Və trans qadınlar təbii ki, yəni burada bəlkə 30-40 il, bəlkə də ondan çox müddət keçməlidir ki, onlar bu ölkədə rahat yaşaya bilsin. Çünki hamı deyir ki, qınayırlar ki, trans qadındır və sadəcə seks işçiliyi eləyir. Amma, misal üçün, nə qədər sahibkar var? Heç biri demir ki, aha, seks işçiliyi eləməsin, mən onu iş yerimdə, öz iş yerimdə işə qəbul edirəm, gəlib işləsin. Heç kim bunu eləmir, sadəcə qınayırlar. Və insanda yaşamalı, yaşamaq üçün də pula ehtiyacımız var. Yemək, su, belə deyim, adi, çox LGBT fərdi, yəni coming out eləmiş LGBT fərdi. Özü yaşamağa çalışır, yəni kirayəti var və bunları qarşılamalıdır həmin insan. Və işi olmadığı təqdirdə də qarşılaya bilməz və nə edə bilər? Onun sadəcə çıxış yolu seks işçiliyi eləməkdir. Sən isə belə tatlıqla mən görmək istəyirsən. Mən belə tatlıqla elə bir vaxt gələcəm ki, hər şey hazırdır. Uroloq Vasif İsmail deyir ki, dünyada LGBT və ya cinsi davranış modelləri kimi bilinən homoseksuallar istənilən cəmiyyətdə minimum 4, maksimum 7% olmaqla müşahidə edilir. Həkimin sözlərinə görə, ölkədə xalq arasında homoseksuallarla bağlı bəzi yanlış bilinən məqamlar var. Bunlardan birincisi odur ki, bu xəstəlik iddiası. Yəni, onunla da əsaslandırırlar ki, 80-ci illərin ortasına qədər həqiqətən də Dünya Səhiyyə Təşkilatı tərəfindən bu xəstəlik kimi tanınıb. Ancaq bu birinci məsələ. İkinci məsələ isə bu insanların özünün seçimidir kimi yanaşma var. Sanki bunlar istəyərək belə olublar. Yəni, belə istəməsəydilər. Bunlar da hani o xalq arasında deyək ki, normal və ingiliscə straight güya olardılar. Halbuki bunların heç birisi doğru deyil. Bir şeyə xəstəlik demək üçün normal anatomiya, yəni quruluş və normal fiziologiya, yəni hər şey, iş rejimi, iş şəkli dəyişməlidir xəstəliyə doğru. Amma bu insanların heç birisində, nə beyində, nə ürəkdə, nə cins orqanlarının heç birisində patologiya yoxdur. Ona görə də buna xəstəlik də söylənmir. İLQA kimi tanınan beynəlxalq təşkilatın hesabatında Azərbaycanla əlaqəli yüksək səviyyəli homofobik və transfobik nitq və nifrət cinayətlərinə, habelə bu kimi hadisələrə, münasibətlərə səlahiyyətlilər tərəfindən reaksiya verilməməsi göstərilib. Daxili İşlər Nazirliyindən bildirilib ki, daxili işlər orqanlarına edilən bütün müraciətlər şəxsin ictimai və cinsi mənsubiyyətindən asılı olmayaraq, ölkə qanunvericiliyinə uyğun olaraq qeyd şərtsiz araşdırılır, heç bir halda etinasızlıq göstərilmir. Müsahiblərimiz və hüquq müdafiəçilərinin bəzi polis işçiləri tərəfindən LGBT vətəndaşlarla zorakı davranması ilə bağlı iddiaları qurum əsassız hesab edir. Bildirilib ki, polisə heç bir halda mübahisə tərəflərindən şəxsi münasibətini ifadə edəcək hüquq verilmir. Statistika o zamanlarda ki, artıq bizdə burada cinayətkarlar sadə, adi insanlar yox, dövlət orqanlarıdır, polis. Hüquqşünasın sözlərinə görə isə təkcə 2017-ci ildə təxminən 100-ə yaxın LGBT fərdləri inzibati qaydada həbs olunub, müxtəlif fiziki zorakılıqlara məruz qalıb. Həmin işlərlə bağlı 25 nəfərin şikayəti Avropa İnsan Hüquqları Məhkəməsinə getdi. Hal-hazırda kommunikasiya bizdə bitib və biz artıq qərarı gözləyirik. Və həmin adamlarla bağlı, yəni onların hüquqlarının tanınması, onlara verilən işgəncələrin tanınması, yəni onlarla bağlı pozuntulardır ki, əsas bizdə işgəncədir və bu Avropa Komissiyasının 3-cü maddəsidir və o pozuntunun tanınmasını gözləyirik. Azərbaycanda rəsmi qeydiyyata alınmış LGBT fərdlərinin hüquqlarının qorunmasında ixtisaslaşan qeyri-hökumət təşkilatı mövcud deyil. Lakin ölkədə LGBT fərdlərinin hüquqlarının müdafiəsi, onların təhsil, səhiyyə kimi sahələrdə maarifləndirilməsi işləri ilə məşğul olan bir neçə müxtəlif təşkilatlar fəaliyyət göstərir. Onlardan biri də Nəfəs LGBT Azərbaycan təşkilatıdır.
Nəfəs LGBT təşkilatının üzvü Günara Mehdiyeva deyir ki, təşkilat tərəfindən LGBT fərdlərinə hüquq pozuntuları ilə bağlı yardım göstərilməsi çətin mərhələlərdən keçir. Azərbaycanda bir neçə təşkilat var ki, LGBTQ insanların hüquqları ilə məşğul olurlar. Lakin onlardan heç də hamısı məhz hüquq müdafiəsi ilə məşğul deyil. Bəziləri sırf səhiyyə ilə bağlı maarifləndirmə və s. işlər görürlər. Çox az sayda təşkilat var ki, məsələn, onlardan biri mənim üzv olduğum Nəfəs LGBTQ Azərbaycan Alyansıdır ki, məhz hüquq müdafiəçiliyi və ictimai vəkillik fəaliyyəti ilə məşğul olur. Deyə bilərəm ki, çox çətin vəziyyətdədir bu dəqiqə hal-hazırda LGBTQ insanlara yardım göstərmək. Məsələn, hüquq pozuntuları zamanı bizə birinci növbədə kim lazımdır? Vəkil lazımdır və ya hüquqşünas lazımdır. Bizə birinci növbədə homofob olmayan, transfob olmayan hüquqşünas və vəkillər tapmaq çox çətin məsələdir. Və bildiyimiz kimi, Azərbaycanda bu həm də siyasi bir məsələdir və siyasi işlərə çıxmağa hazır olan vəkillərin sayı çox azdır. Bu təkcə LGBTQ icmasının dərdi deyil, ümumilikdə Azərbaycanda vətəndaş cəmiyyətinin və siyasi fəal insanların da ortaq problemidir ki, Azərbaycan hakimiyyəti vəkilləri imkan daxilində işdən kənarlaşdırmağa çalışır. Ona görə də çox az sayda vəkil var və onlar çatdıra bilmirlər və LGBTQ insanların da işləri həddindən artıq çoxdur. Psixoloji yardım göstərməyə çalışdıqda yenə də eyni məsələ. Peşəkar olan, transfob olmayan, homofob olmayan və uyğun terapiya tətbiq eləməyi bacaran həkimlər, psixoloqlar, terapevtlər tapmaqda çətinlik çəkirik. Və başqa tərəfdən isə, məsələn, polis bizim tərəfimizdə deyil, hökumət bizim tərəfimizdə deyil, ambusman bizim tərəfimizdə deyil. Ona görə də hüquqları qorumağa gələndə mümkün nə qədər problem varsa hamısı ilə qarşılaşırıq. Yəni, heç bir işimiz rahat getmir. Bu səbəbdən icmanın öz üzvləri də güvənsizlik və etibarsızlıq yaşayırlar. Məsələn, adam zorakılığa məruz qalıb, biz onu inandıra bilmirik ki, sən şikayət eləməlisən, sən getməlisən polisə, öz hüquqlarını tələb eləməlisən. Çünki o polisin ona münasibətindən də qorxur. Məsələn, polis onun özünü günahlandıra bilir. Bizdə bir hadisə olmuşdu, küçədə hücuma məruz qalan homoseksual bir fərdə. Polis demiş ki, dərin qız kimidir, ləkəsi qalır, bu nədir? Yəni, adamın özünü günahkar çıxartmışdı ki, boynunda ləkə əmələ gəlib zorakılıqdan. Belə vəziyyətlərdə onların da inandıra bilmirik ki, sən getməlisən və şikayət eləməlisən. Və şikayətlər az olanda qıraqdan elə təəssürat yaranır ki, Azərbaycanda icmanın heç bir problemi yoxdur. Məsələ ilə bağlı insan haqları üzrə müvəkkili Ombudsman Səbinə Əliyevaya LGBT vətəndaşlarının problemlərinə nə dərəcədə həssas yanaşdıqları və onların problemlərini nə qədər araşdıra bildikləri ilə bağlı sorğu göndərdik. Sorğumuza cavab olaraq bildirildi ki, 2020-2021-ci illər ərzində LGBT vətəndaşlarının hüquqlarının pozulması ilə bağlı aparata 3 müraciət daxil olub. Onlardan ikisi eyni məzmunludur. Ərizəçilər ombudsman aparatında qəbul ediliblər. Lakin qurum tərəfindən aparılan ilkin araşdırmaya görə müraciətdə bildirilən faktlar öz təsdiqini tapmayıb. Qurumdan deyilir ki, zorakılıqla mübarizə, bərabərlik prinsipinin təmini, ayrı seçkiliyin bütün formalarının ləğv olunması, əsas insan hüquqlarının və azadlıqlarının müdafiəsinə həsr edilmiş müxtəlif preventiv tədbirlər həyata keçirilir. Mən 500 dəfə gəlmişim. Kimin işinə baxılıb? Çöldə qalıb. Bir dəqiqə çöldə qalıb. Mən sizə bir şey izah edeyim. Ombudsman. Çağır Səbinə xanımı. Səbinə xanımla bir yerdə girin içəri. Herman və Eliot kimi hücuma məruz qalanların çoxunun isə ölkədə tezliklə müsbət dəyişiklik olacağına ümidi qalmayıb.